Xanımlar və cənablar, birazdan Happy Business Year adlı böyük bir tədbirin açılışı olacaq. Tədbirdə nələr baş verəcək, bax bunları bir yerdə görəcəyik. Zəncirlərin sahibləri buradadır. Ən iri innovativ yanaşmalarla məşğul olan strateji mərkəzlərin rəhbərləri buradadır. Assosiasiya rəhbərləri buradadır və bu əlbəttə ki, xüsusi bir rəng qatır. Gənclərin düzənləmiş olduğu bu tədbir çox faydalı bir tədbir oldu, həm networking anlamında, həm də gənclərlə sənayecələri, tacirləri birləşdirmə anlamında həqiqətən onları təbrik edirəm. Mən elə zənn edirəm ki, 2022, 25, 27-ci ilə qədər Azərbaycan həm bulunduğu bölgədə ciddi söz sahibi olacaq. Pandemiya dönəmində bir araya gələ bilməyən iş adamları nəhayət ki, bu buzu sındırdılar. Necə deyərlər, şeytanın qıçı qırıldı. Və çox gözəl ki, hazırda artıq ölkəmizdə, şəhərimizdə, regionlarımızda iş adamlarının bu qədər geniş ortamda toplantıları təşkil olunur. Eləcə də gənc sahibkarların, illərin sahibkarları ilə bir arada bu cür biznes ortamında təmsil olunması, təcrübəni bölüşməsi, eyni zamanda əylənmək, danışmaq, çıxış etmək, həm öyrənirlər, həm əylənirlər. Nə gözəl. Əyləncə dolu, marifləndirici və faydalı bir tədbirdə eyni zamanda müxtəlif oyunlar keçirilir, lotereya oynanıldı və hədiyyələr təqdim olundu. Hakikaten muhteşem bir organizasyon. Burada olmaktan dolayı da son derece mutluyum. Yani iş adamları var burada. Yeni iş kurmak isteyen insanlar ve arkadaşlar var. Yani network çok önemli. Yani böyle işbirlikleri için böyle organizasyonlar hakikaten keyif verici organizasyonlar. Buradaki organizasyon da çok muhteşem olmuş. Ve beləcə möhtəşəm tədbirimiz sona yetdi. Biz de öz adımızdan bütün sahibkarlara uğurlar arzulayır ve düşünürük ki 2022-ci il her birimiz için uğurlu olar. Könül Fəxrəddin qızı, Vüsal Arifsoy, Canan TV için.